Siyasətlə məşğul olmaq ona görə vacibdir ki, bir ölkəni ancaq yaxşı siyasətlə abad etmək olar. Bunun nümunəsi Məmməd Əmin Rəsulzadədir. Bir anlıq düşünün, o və onun kimi siyasətçilər olmasaydı, Zərdabi, Axundov, Mirzə Cəlil, Haqverdiyev və s. marifçiliyin vacibliyindən nə qədər yazıb pozmalı idi ki, insanlar savada, elmə meyil salsın. Yaxud ədəbi dilimizin qaydaya düşməsi, elmin müxtəlif sahələrinin ölkəmizdə təşəkkül tapması üçün dövlət olmadan necə mümkün olardı? Düzdür, deyəcəksiniz ki, bunların çoxunu Rus etdi, yəni Sovetlər. Mən də mübahisə etməyəcəm, amma siz də unutmayın ki, tarixi fürsəti Rəsulzadə kimi siyasətçilər vaxtında yaxalayıb Azərbaycan adlı dövləti elan etməsəydilər, kim bilir indi biz mədəni-siyasi baxımdan hansı yerdə idik? Ən azı Azərbaycan adlı dövlət olmayacaq idi. Bu, şəksizdir. Bilirəm, ölkəmiz, vətəndaşlarımız indi elə hala salınıb ki, çoxları bəlkə də köks oturub, əşi, dövlət olub nə qazanmışıq ki, deyəcək. Bəli, müasir Azərbaycan dövləti bizə gözlədiyimiz, umduğumuz, haqq etdiyimiz çox şeyi verməyib, hətta olanları da əlimizdən alıb. Lakin bu, bizim müstəqil, azad dövlət olmaq istəyimizi kölgəyə salan hal deyil. Xalqın ürəkaçan formada mövcudluğu, sağlam əsaslar üzərində təşəkkülü üçün dövlət vacibdir. O dövləti bizə hissdən var edib verən siyasətçilərdən, liderlərdən Məmməd Əmin Rəsulzadənin doğum günüdür. Ölkəmizdə hər yerdə Rəsulzadənin idealı olan üçrəngli bayraq asılsa da, inanmıram ki, onun ruhində rahatlıq tapsın. Çətin inanılması şeydir ki, bayrağı ucaldıb xalqı yerə gömmək siyasəti Rəsulzadəni məmun etsin. İndi bizim əsas missiyamız əlimizə düşən bu dövləti kriminal dəstələrdən azad edib düzgün insanlara əmanət etmək, dövlətin təkcə cəza aparatı olmadığını insanlarımıza əməli işlə göstərməkdir. Bu isə siyasətsiz, siyasətçilərsiz olmayacaq. Rəsulzadə naminə siyasiləşin. Ad günün mübarək olsun, dəyərli bəyəfəndi. Şübhəsizdir ki, bir gün həqiqət parıldayacaq. Azadlıq əsasını, Birləşmiş Millətlər prinsipini və insan haqlarını tutan tərəf qalib gələcəkdir. Bu qalibiyyət günəşi, qızıl istibdad zülmü altında inləyən əziz vətənimizdə 1918-28 Mayıs kimi yenidən doğacaqdır. Buna qətiyyən şübhə etməyiniz vətəndaşlar.